Salam, xəbərlərə baxırsınız. Son bir neçə gündür ki, sosial şəbəkələrdə və mediada tərtər hadisələrinə görə vətənə xəyanətdə təqsirli bilinərək həbs olunan İsmail Hüseynovun damarlarını kəsərək özünə qəsd etməsi geniş müzakirələrə səbəb olub. Penitensiar xidmət xəbəri təkzib etsə də, İsmailın anası Məsəti xanım oğlunun damarlarını kəsdiyini təsdiqləyib. Onun sözlərinə görə oğlu dəfələrlə intihara cəhd edib. Məsəti xanım deyir ki, İsmailın intihara cəhd etməsinə səbəb istintaq vaxtı ona edilən işgəncələrdən aldığı travmalar olub. Bir neçə gündür ki, sosial mediada və mətbuatda geniş müzakirələrə səbəb olan tərtər hadisələrinə görə vətənə xəyanətdə ittiham olunaraq 15 il həbs olunan İsmail Hüseynovun 12 saylı həbsxanada damarlarını kəsərək intihara cəhd etməsi xəbərini araşdırmağa, xəbərin doğru olub-olmadığını öyrənməyə çalışdıq. İsmailın anası Məsəti Hüseynova xəbəri təsdiqlədi, hadisənin keçən həftə baş verdiyini dedi. Məsəti xanım həmçinin vurğuladı ki, bu heç də birinci hal deyil. İsmail dəfələrlə intihara cəhd edib, hətta bir dəfə özünü asıb. Məsəti xanım deyir ki, həbsxanada oğluna işgəncə verilir, şəxsiyyəti alçaldılır. Bu da onun psixologiyasına ciddi təsir edir və travma almasına səbəb olur. Məsəti xanım, mətbuatda sizin oğlunuzla bağlı xəbərlər yayılıbdır ki, o damarlarını kəsərə intihara cəhd edib 12 saylı cəza çəkmə məsələsində. Bu xəbər doğrudur? Oğlunun dediyi məlumata görə oğlun özü dedi ki, bunu elədim, çünki oğlun bir neçə dəfə buna cəhd eləmişdi. Özü mənə deyildi, demiş ki, onlara bilirmişəm ki, adını, mənə pis rəftar edənlərin adlarını bədənimdə kəsərək bıçaqdan yazacağım, sonrası intihar edəcəm, bu bilsinlər kimdir bunu eləyəm. Burada sən baş verirsə, nə başa verirsin? İndinin özündə də həbsxanada ona təzyiqlər olunurmu? Mən dünən səhər danışanda mən bildim, bircə onu bildim ki, o internetdə çıxan məqaliyə görə ona deyirlər ki, boyuna alsa geniş bir işgəncələr olmuyor bana tərtər hadisələrində. Mən də deyirəm, tərtər hadisələrində heç bir işgəncə olmayıbsa. Nəyə görə mənim oğlum bu ilin yanvar ayında təkil olaraq böyrəyindən əməliyyat olunubdu. Nəyə görə mənim 24 yaşı tamam olmamış oğlumun indiyənə kimi iki əlbə uçunur. Nəyə görə o özünü saxlaya bilmir, xidəxanada özünü asmışdı. Bu haqda 100% məlumatını bilirəm ki, o ürək masajından oğlumu həyata qaytarırdılar. Sağ olsunlar. Burada işlərin taqsiri yox, elə bir oğlumun əsrləri dözmür, əsəbləri dözmür və bunu eləyir. Və burada da mən bilmirəm orada nə baş verir, kimdir, müdriyyət yox, mən bilirəm ki, müdriyyət bitirmir, ona görə deyirəm ki, bunu müdriyyət bilsin. Kimdir bunu eləyən? Mənim xaric edirəm ki, bax, yenə bir nədə zəng edirəm, telefona onu çağırıb, onlar ki, narahat olmayıb çağıracaq. Mən oğluma görə narahatam. Vəkil var mı oğlunuzun, yanına gedib gəlir mi? Xeyr, yox, xeyr, bu dəqiq vəkil yoxdur. Mətbuatda həmçinin oğlunuza verilən işgəncələr barədə danışmışsınız. Yəni, bunlar doğrudan olub, oğlunuzun başına bunu... Bəli, bəli. Hamısı olursa, hətta oğlun bir işgəncələrdən birini söyləmişik ki, orada bizim ağzımıza şlangdan suyu tökürdürən, şlangı ağzımıza kranı açırlar oğlana kimi. Deyirəm, amma bir şey yandadır ki, onlar o qədər savansız edir ki, bu oğlanda ilk yardım edir, onu bilmirlər. Bunu eləyirlərsə, ilk yardımı da bilməliydilər. Ya da ki, özləri yardım göstərmirlər, mən başa düşəmirəm orada nə baş verirdi. Çünki bu cəhənnəmdən oğlum keçdi, sağ qaldı. Özü deyirdi ki, gecə gündüz yalvarırdım ki, bizim sağ qalın. Onu da mən yenə vurğulayıram ki, sağ olsun, indi kim nə deyirdiniz, amma sağ olsun, Dətəxanın rəisi, mənim kuleyimin vaxta. Onlar gəlirlər, onlar onların hamısını, o işgəncədən, o duranların hamısını qutarmışdılar. Yalvar əməliyyatdan sonra oğlumu nəyə görə üç günlük karşısı
salındı. Bu əməliyyatın yeni çıxıbdır. Yalvarırım, evladıma kömək edin. 1460 dənə patronu gətirən adam 1460 Azərbaycanlı vətəndaşı önündən xilas eləmiş olur. Bunu isə alçaldıb, onun psixoloji durumunu pis görə salıb, bunu salıb. Özünə xətər yedir, özünə. Ya da ki, bunu kimsə eləsə, sonra desinlər ki, özünə elədi. Mən oca inanmıram axı heç kimə. 2016-cı ildə oğlum Nuralıda hərbi hissədə keşfiyyat işləyib, keşfiyyatə təyin olunmuşdum. Keşfiyyatə təyin olunan günümü öz əsgərinlə erməni postuna keçir. Erməni postuna keçir, ermənini öldürür. 1400 orada sıralanmış, məhkəmə bunu yazdı, təsdiqləyib əlmə verir. 1400 əzəb təkcə patrondur. Bir dənə snayfədə, avtomatıda 32 nişan gəldi, iki dara hər ikisinin içində 30 dənə snayfər patronları ilə bir yerdə gəlir. Mənim bildiyimə görə, amma o vaxt oğlum mənə demiş ki, hətta oranın xəritəsi də gəlir, bu xəritə arada itdi. O bizim evə gəlmir, o gətirilən kimi o hərbi hissiyə verilmişdi. Buna görə sonra Gəncə prokuraturası bunu araşdırdı və onu azad bıraxdı. Amma oğlum sonra yanvar ayında gizlənikoz yarmadından işdən azad olundu, sol ürəyindən heç işləyə bilmirdi. Və may ayının 17-si günü gəldi, elimdən gecəyikən gəldilər, oturdular, danışdılar, görə ki, oğlunuz qeyramandı. Vətənə belə oğullar lazımdır. Bunu mənə deyəndə mən onlara elə görə baxdım ki, gecə üçə gəlib bunu madiliyirsiniz, dedilər, inanırsınız, dedi, bunu mənə ya prezident, ya bir prezident deyirsiniz, mən onda inanacağım. Mənim evimə gecə saat 3-4 nəfər bayırmə gəlib bu sözü deyirsə, mən inanmıram. Oğlunu atardılar, 2 həftədən sonrası əlimə məktub verdilər ki, oğlunun vətənə xəyanətdə itham olur. Bir də kişi olur, mənim dekabr ayında onun yanında qaldı 3 günlük. Onda dedi ki, mama, qardaşıma nəsə olur, dedim nə, dedi, çox qorxur, dedim nə, mən adam. Dedi, güldü, danışdı, yemək pişirdi, dedi, amma gecə yatanda onun səsinə oyandım, bir kravatı çabalayıb yalvarırdı ki, bu olmuyor məni. Bir işini yandırdım, üzünə su vurdum, onu durduğunda birisi üzünə baxdı, iskinəmdir, oturup mənə qovurdular. Bunu nə dərəcəyə çatdırıblar ki, bu bunun beynində qalıb, bu silinmir. Məsələ ilə bağlı penitensiar xidməti mövqeyini öyrənməyə çalışdıq. Oradan bildirdilər ki, 12 saylı cəza çəkmə müəssisəsində belə bir hal baş verməyib. Dünən biz onun təcrübəni vermişik. O məhkum özünü doğramayıb, kəsməyib, özünü narazılığını bildirir, narazılığını bildirir ki, niyə görə mənim adımdan, mənim barəmdə yalan məlumat verilir. Sizdən qabaq onun anası ilə danışdım, ancaq anası xəbəri təsdiqlədi. Əvvəllər oğlu özünü necə aparıb, özünə təsdiqləyib eləməyib, mən onu səhv eləmirəm xanım. Mən sizə izah edirəm ki, bax bu məsələ ilə bağlı 12 saat cəzaçəkmə müəssisəsində saxlandığı, həmin saxlanılan həmin məhkum özünə xəsarət yetirməyib. Hüquq müdafiəçisi Səadət Bənənyarlı hadisə ilə bağlı hələ ki həbsxanaya baş çəkmədiyi üçün tam məlumatlı olmadığını bildirdi. Yaxın zamanlarda həbsxanaya gedəcəyini söylədi. Biz deməli penitensiar xidmətinin ictimai əlaqə saxladıq və onun bu hadisənin yəni baş vermədiyini dedilər. Onlar bizə hətta dünən onlar deyəsən bir cavab da veriblər bu ilə əlaqədar olaraq azadlı xaracı xəttə səslənmək və digər agentliklərə də, yəni mənə deyildiyinə görə. Mən özüm də yəni çalışdım, öyrəndiyimə görə bunu dünənləri hətta baxıblar, yəni qullarında sağ salamatdır, 12 sayılı cəza çəkmə müəssisəsindədir və deyilənə görə biz özümüz hələ ora gedməmişik. Deyilənə görə bunda elə bir, yəni kəsik yerləri görünmüş. Bu rəsmi verilən məlumatlardır. Dünən gecədən Paris bütün dünyanın diqqət mərkəzindədir. 850 il yaşı olan özündə tarixin bir çox sirlərini gizlədən məşhur Notre Dame kilsəsinin yanması bütün dünyada böyük təsif hissi doğurdu. Fransa prezidenti Emmanuel Macron kilsənin bərpa olunacağını deyib və kilsənin bərpası üçün beynəlxalq ianə kampaniyasını başlatacağını vəd edib.
Artıq Fransalı biznesmen François Henri Pionno güclü yanğından zərər görmüş Paris Notre Dame kilsəsinin bərpası üçün nə az nə çox 100 milyon avro bağışlayıb. Parisin mərkəzindəki orta əsrlərə aid Notre Dame kilsəsində yanğın aprelin 16-sını keçən gecə nəzarətə alınıb. Fransa prezidenti Emmanuel Macron kilsənin bərpa olunacağını deyib. O, ən pisinin baş verməməsindən rahatlıq hissi keçirdiyini söyləyib. Macron kilsənin bərpası üçün beynəlxalq İANIA kampaniyası başlatmağa vəd verib. Polis yanğının səbəbinin bəlli olmadığını deyir. Paris Yanğın Departamentinin məlumatına görə, yanğın binada gedən təmir işləri ilə bağlı ola bilər. Yanğını söndürən zaman bir yanğın söndürən xəsarət alıb. Beynəlxalq liderlər Fransa xalqına kədər və həmrəlik hisslərini çatdırıblar. Almanya kansleri Angela Merkel 12-ci əsrə aid binanı Fransanın və bizim Avropa mədəniyyətimizin simvolu adlandırıb. ABŞ prezidenti Donald Trump Twitter hesabında yazıb ki, Paris Notre Dame kilsəsində nəhəng yanğını izləmək çox dəhşətlidir. Azərbaycan prezidenti İlham Əliyev də aprelin 15-də Notre Dame kilsəsində baş vermiş güclü yanğınla bağlı Twitter hesabında paylaşım edib. Azərbaycan prezidenti İlham Əliyev aprelin 15-də Notre Dame kilsəsində baş vermiş güclü yanğınla bağlı Twitter hesabında paylaşım edib. Prezident hesabında fransız və ingilis dillərində bunları yazıb. Fransanın və dünyanın mədəni irs incilərindən biri olan Paris Notre Dame kilsəsində baş verən yanğınla bağlı dərindən kədərləndim. Ümid edirəm ki, abidə qısa müddət ərzində bərpa olunaraq yenidən bəşəriyyətə qaytarılacaq. Mətbuat və sosial media öz işini gördü. 162 sayılı orta məktəbdə intihar edən Elina Hacıyevanın ölümü ilə bağlı məktəbin direktoru Sevinç Abbasova artıq cinayət məsuliyyətinə cəlb edilib. 162 sayılı orta məktəbdə intihar edən Elina Hacıyevanın ölümü ilə bağlı məktəbin keçmiş direktoru Sevinç Abbasova cinayət məsuliyyətinə cəlb edilib. Sevinç Abbasova Cinayət Məcəlləsinin 143-cü və 314.2-ci maddələri ilə ittiham olur. Dünən təqsirləndirilən şəxs barəsində həbs qətimkan tədbiri seçilməsi üçün prokurorluğun təqdimatına baxılıb. Səbail rayonu məhkəməsinin hakimi Anar Tanrıverdiyev məhkəməni təxirə salıb. Sabiq direktor barəsində bugün qərar qəbul edilib. Bakı şəhər Səbail rayonu məhkəməsinin 16 aprel 2019-cu il tarixli qərarı ilə Sevinç Abbasova barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib. Qeyd edək ki, hadisədən sonra Təhsil Naziri Ceyhun Bayramovun əmri ilə məktəb direktoru, müavini və psixoloqu işdən çıxarılıb. Azərbaycan və Ermənistan jurnalistlərinin Bakı və Yerevana səfərləri təşkil olunacaq. Azərbaycan və Ermənistan xarici işlər nazirləri bununla bağlı qarşılıqlı razılığa gəliblər. Azərbaycan və Ermənistan jurnalistlərinin Bakı, Yerevan və Dağlıq Qarabağa səfərləri təşkil olunacaq. Bunu Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, Rusiyanın paytaxtı Moskva şəhərində Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Nasakyanla keçirilən görüşdə razılığa gəlinib. Bundan başqa Ermənistan, Azərbaycan qoşunlarının təmas xəttinə yaxın yerləşən yaşayış məntəqələrində kənd təsərrüfatı ilə məşğul olan əhaliyə heç bir maniyyə törədilməməsi və təhlükəsizliklərinin təmin olunması barədə də razılıq əldə olunub. Nazir ümid edir ki, Ermənistan tərəfi buna hörmətlə yanaşacaq və sakinlərə öz torpaqlarında işləməyə imkan yaradacaqlar. Bir neçə gün əvvəl sosial şəbəkədə Sokarı sərt tənqid edən Palmolive şirkətlər qrupunun rəhbəri Mübariz Məsimova qarşı artıq əks hücumlar başlayıb. Yapıcı deputat İlham Məmmədov Mübariz Məsimovun bu cür çıxışlarını Azərbaycan dövlətinin imicinə ləkə vurmaq cəhdləri kimi qiymətləndirib. Milli Məclisin Yeni Azərbaycan Partiyasından seçilmiş deputatı İlham Məmmədov Türkiyədə yaşayan iş adamı Palmolive Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimovun Sokar şirkəti və onun rəhbərliyi haqda səsləndirdiyi ittihamlara cavab verib. İlham Məmmədov iş adamı Mübariz Məsimovun bu cür çıxışlarını Azərbaycan dövlətinin imicinə ləkə vurmaq cəhdləri kimi qiymətləndirib. Bugün bəzi adamların qulaqlarına səs gəlib, xaricdə oturub bir imic qazanmaq üçün mən də varam prinsipi ilə hərəkət etməyə çalışırlar.
Onlar özlərini xalqın təsirkeşi, yaxşı oğlan kimi göstərmək istəyirlər. Özlərini güya xalqın problemlərinə ürəyi yanan kimi təqdim edirlər. Biz bu cür halları sosial şəbəkələrdə qəhrəmanlıq edənlərin timsalında çox görmüşük. Mübariz Məsimov Azərbaycanın hesabına böyük iş adamına çevrilib. O, Azərbaycanda hörmət qazanıb, biznesini burada qurub, genişləndirib, deyə deputat İlham Məmmədov deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə. Hələlik.